Salam, hörmətli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfə biz ölkə konstitusiyasına ediləcək dəyişikliklərdən danışacağıq. Bu dəfəki qonağımız ekspert, hüquqşünas Əkrəm Həsənovdur. Xoş gəlmişsiniz Əkrəm bəy. Salam. Konstitusiyaya dəyişiklik edilməsi haqqında referendum gözlənilir. Yəni, bir çox ekspertlər də bildirirlər ki, layihə hüquqi cəhətdən, həmçinin texniki cəhətdən də təkmil deyil. Siz hüquqşünas olaraq nə düşünürsünüz? Prinsip ki, istənilən hüquqi sənəd tam 100% belə deyim də, təkmil ola bilməz. İstənilən halda kiminsə həmin layihə ilə bağlı öz qeydləri olacaq, hansısa müddəa onu qane etməyəcək. Buna görə də mən bir balaca geriyə gedərək istəyirəm xatırladığım ki, Konstitusiyamız 95-ci ildə qəbul olunub. Və o zaman referenduma çıxarılmazdan əvvəl ümumxalq müzakirəsinə verilmişdi. Yəni, hər kəs öz fikirlərini göndərirdi, yazılarını göndərirdi, təkliflərini verirdi və o təkliflər əsasında yekun layihə hazırlandı. Fərqli idi mi yekun layihə əvvəlki? Bəli, əlbəttə. Hətta ilkin layihədə 200-dən çox maddə idi, yəni yekun layihədə xeyli azalmışdı və s. Yəni, çox dəyişikliyi var. Mən hətta evdə indiyə kimi saxlayıram o ilkin layihəni də, sonra qəbul olunanı da. Yəni ki, əhalinin, peşəkarların da fikirləri indi pis, yaxşı, amma qeydə alındı, baxdılar və s. Amma təəssüf ki, Konstitusiyaya sonradan edilən dəyişikliklər həm deməli 2002-ci ildə, sonra 2009-cu ildə və indi də 2016-cı ildə təklif edilən dəyişikliklər ümumxalq müzakirəsinə çıxarılmır. Yəni, elə bir dəfəlik təklif edilir ki, xalq gəlsin və referendumda ya hə desin, ya da yox. Bunu da mən ümumən düzgün hesab etmirəm. Hesab edirəm ki, 95-ci ildə olan praktika daha düzgün idi. Hətta o zaman da, yəni mən demirəm ki, 95-ci ildə qəbul edilən layihə tam düzgün idi, biz belə deyim, mən onunla tam razıyam. Amma bütövlükdə, yəni yanaşma düzgün idi. Yəni ki, belə də olmalıdır. Və həm 95-ci ilin yəni qəbul edilən konstitusiyada, həm deməli 2002-də dəyişikliklər, 2009 və xüsusən də indiki layihədə hətta texniki qüsurlar var. Yəni mən demirəm, amma hüquqi. Yəni hüquqi orada var əlbəttə bəzi məqamlar ki, onları qəbul etmək olmur, amma texniki var. Ki, yəni, bunu sadəyə diqqətlə oturub hazırlasaydılar, belə olmaz. Tutaqım da adi bir misal deyim ki, maddələrin birində deyirlər ki, deməli, milli mənsubiyyət ifadəsini etnik mənsubiyyətə götürüblər, dəyişiblər, olsun. Yəni, burada elə bir şey yoxdur. Amma digər ki, maddədə əvvəlki kimi qalıbdır ki, milli mənsubiyyət. Yəni, konstitusiyada istənilən qanunda, qaydada eyni məzmunlu ifadə, yəni başqa cür ifadə oluna bilməzdə eyni terminlərdən istifadə etməyə ehtiyac var. Əgər bu edilmirsə, çünki aydın deyil ki, onda yəni güya belə çıxır ki, yəni milli mənsubiyyətlə etnik mənsubiyyət arasında hansısa bir fərq var, yoxdur axı. Yəni bu məhz onun göstəricisidir ki, yəni bilirəm, burada elə bir yəni prinsipial bir şey yoxdur. Yəni orada milli mənsubiyyət ifadəsinin qalması problem idi mi? Problem deyildi. Belə deyək də, milli, mən hesab edirəm ki, prinsip ki, etnik olması daha düzgündür. Çünki biz deyəndə milli yalnız milliyyəti, etnosu nəzərdə tutmuruq. Biz deyəndə ki, Azərbaycan parlamentinin adını tutalım deyəndə ki, milli məclis. Burada axı başa düşülmür ki, yalnız sırf Azəri türklərinin milli məclisidir. Yox, yəni Azərbaycanda yaşayan digər etnoslar da bura daxildir də. Və bu nöqtəyə nəzərindən milli sözü Azərbaycan dilində daha genişdir. Amma etnos sözü isə dardır. Bu baxımdan yəni təklif düzgündür. Amma onu bütün maddələrdə etməyə ehtiyac var idi. Bu da ki,
indi bizə təklif olunan layihədə edilməyib. Belə bunun özü kifayətdir ki, yəni biz deyək ki, təklif edilən layihə qeyri təkmildir. Texniki düzəlişdən kənarlarsa sırf hüquqi düzəlişə gəlsək, belə bir adi bir şey deyəcəm, belə bir şey təklif olunur. Konstitusiyanın 25-ci maddəsinə dəyişikliyi təklif olunur. Belə, fiziki və əqli qüsurları olanlar, onların məhdud imkanlarına görə həyata keçirilməsi çətinləşən, bu söz vacibdir, hüquq və vəzifələrdən başqa, bu konstitusiyada təsbit olunmuş bütün hüquqlardan istifadə edir və vəzifələri daşıyırlar. Yəni, demək istəyir ki, kimisə əqli qüsuru varsa, fiziki qüsuru varsa və buna görə hansısa hüququ həyata keçirmək, hansısa vəzifəni daşımaq onun üçün çətinləşirsə, o hüquqdan və o vəzifədən istifadə etmir. Amma əslində, belə ola bilməz, tutam ki, mən hansısa hüququ mənim üçün həyata keçirmək çətindirsə, bu, o demək deyir ki, dövlət mənə deyəcək ki, sən bundan artıq istifadə edə bilməzsən. Yəni, burada çətinləşən sözü yerinə mümkün olmayan yazılmalı idi. Yəni, bu da belə bir adi bir şeydir də, belə baxsaq. Yəni, amma bu, sırf belə qanunvericilik texnikası nöqteyi nəzərindən baxsaq, qüsurdur. Özü də ciddi qüsurdur. Çünki sabahları hansısa tam əqli qüsuru olan, hansısa fəaliyyəti göstərmək istəyəcək, amma o fəaliyyət onun üçün çətin olacaq. Amma deyəcək, istəyirəm də bunu edim, deyəcək, yox, olmaz. Yəni, sən bundan istifadə edə bilməzsən, çünki konstitusiyada da deyilib belə. Yəni, belə əlbəttə dəyişikliklərə də qəbul etmək olmaz. Əkrəm müəllim, maraqlısı budur ki, layihə, bu düzəlişlər əsaslandırılmayıb. Yəni, hər hansı əsaslandırılması ictimaiyyətə açıqlanmır. Bu dəyişiklik hansı zərurətdən doğub? Xarici təcrübədə necədir? Xarici təcrübəni də hətta kənara qoysaq, bizim konstitusiyanın tərkib hissəsi olan normativ hüquqi aktlar haqqında konstitusiya qanunumuz var. Yəni, o qanunda ümumiyyətlə deyilir ki, istənilən qanun layihəsi, referendum haqqı necə qəbul edilməlidir? Və o qəbul edilmənin etaplarından biri də layihənin əsaslandırılmasıdır. Yəni ki, layihəni qəbul edənlərə onun əsaslandırılması üzrə arayış təqdim olunmalıdır ki, bu dəyişikliyi hansı məqsədlə edilir və hətta o qanunda yazılıb ki, hətta bu dəyişikliyi həyata keçirilməsi üçün xərc olacaqsa, o xərc də göstərilməlidir. Tutaqım da vitse-prezidentlərimiz olacaq bu layihəyə görə. O qanuna görə yazılmalıdır ki, bu vitse-prezidentlərin ölkədə olmasına görə dövlət bürgəsindən əlavə nə qədər pulumuz gedəcək? Hətta bu barədə də məlumat verilməli idi. Yəni, bu baxımdan da təqdim edilən layihənin əsaslandırılmasının olmaması bu qanun pozuntusudur. Yəni, buna görə də layihənin özü düzgün təqdim edilməyib. Digər ölkələrin təcrübəsinə də gəldikdə, əlbəttə, yəni, konstitusiya dövlətin əsas qanunudur. Yəni, bu qanunun qəbul edilməsi, birincisi, bayaq dediyim kimi, əvvəlcə, ümumxalq müzakirəsinə verilməlidir. Digər tərəfdən də onu təklif edənlər əsaslandırmalıdır ki, niyə təklif edilir? Çünki tutaqım ki, inkişaf etmiş ölkələrin konstitusiyaları 10 illərlə, 100 illərlə var və ona dəyişikliklər çox az-az edilir. Niyə? Çünki orada konsensusa gəlmək çətindir. Yəni, hamı qəbul etmir. Və bir şey də xüsusi olaraq qeyd etmək istəyirəm ki, bəli, tutaqım ki, adi insanlar çox var, əlbəttə, konstitusiya edilən dəyişikliklərin mahiyyətini başa düşməz. Və bu da adidir, yəni bu yalnız Azərbaycanda belə deyil, dünyanın istənilən dövlətində əlbəttə ki, adi vətəndaş qanunların mahiyyətini başa düşmür. Əgər o başa düşsəydi, onda belə deyim də, hüquqşünaslara ehtiyacı da olmazdı da, onda hamı biləcəkdir qanunları. Burada isə söhbət əsas qanundan gedir, yəni dövlətin əsas qanunu. Təbii ki,
Burada da adi insanların bu dəyişikləri düzgün başa düşüb ümumxalq təsvermesində gəlib buna münasibət bildirməsi üçün ölkənin bütün hüquqşünasları, xüsusən vəkilləri layihəyə münasibətini bildirməlidir. Yəni, aparıcı ölkələrdə heç bunun yəni söhbəti gedmir. Yəni, özünə hörmət edən hüquqşünas, mən hüquq peşəsi ilə məşğulam deyən kəs, xüsusən vəkil, əsas qanuna münasibət bildirməlidir. Bir maddə ya yazı ilə çıxış etməlidir, ya da mətbuata bu barədə öz fikirlərini bildirməlidir. Bunu etmirsə, o hüquqşünas deyil, onun adı mən necə deyim sizə, icra məmurundan ya da polisdən fərqi yoxdur. Yəni, o sadəcə hüquqşünas deyil, qanunşünasdır. Yəni, qanunların icrasına məşğullanacaq. Amma hüquqşünas odur ki, o həmçinin qanunların hazırlanmasında, qəbulunda iştirak etməlidir və fikirlərini bildirməlidir. Və bu zamanda heç kəs deyə bilməzdir ki, bu bizim sahə deyil. Tutaqım, mən məşğulam filan sahənə, mən hüququn filan sahəsindən məşğulam, cinayət hüququ ilə, yaxud bank sahəsi ilə və xeyr. Söhbət əsas qanundan gedir və bunun qanunvericiliyimizin bütün sahələrinə aiddir və hər bir hüquqşünas öz fikrini bildirməlidir. Xüsusən də mənim üçün də maraqlıdır ki, bugünə kimi hələliyi Azərbaycanda yalnız bir neçə nəfər fikirlərini bu barədə bildirib. Mən başa düşərəm yenə, yəni digər peşə sahiblərinin fikirlərini bildirməyəndə aydındır. Onlar bu sahənin mütəxəssisi deyillər. Amma hüquqşünasa bilavasitə aid olan bir şeydir. Yəni, qanun layihəsinə fikirlərini mütləq bildirməlidir və bütün xarici təcrübədə də bu var. Hətta ümumiyyətlə, belə deyək, dünyanın ən tanınmış konstitusiyası Amerika Birləşmiş Ştatlarının konstitusiyasıdır. Onun qəbulu zamanı da, ona edilən dəyişikliklər zamanı da ölkənin bütün hüquqşünasları ona fikirlərini bildiriblər. Və hamı fikirlərini bildirirsə, müsbət, mənfi, tənqid edəcəklər, tərifləyəcəklər, bunun heç bir əhəmiyyəti yoxdur. Əsas olduğu ki, müzakirələr gedəcək, xalq da ona baxacaq və kimin düzgün deməsi, kimin düzgün deməmsi haqqında qərarını verəcək və sonra da gələcək, öz fikrini də bildirəcək. Bəlkə həmin hüquqşünaslar orada olan siyasi dəyişikliklərdən bir qədər narahatdırlar və fikir bildirməyə çəkinirlər. Çünki siyasi dəyişikliklər orada, təkliflər var və bu, biraz narahat edici məqamdır. Əvvəla yenə də xarici təcrübəyə baxsaq, yəni konstitusiya istənilən ölkədə bəli, əsas qanun olmaqla yanaşı, həmçinin dövlətin siyasi idarə etməsinə də aiddir və təbii ki, orada da müəyyən siyasi məqamlar da var. Amma əvvəla istənilən hüquqşünas, hətta universitetdə konstitusiya hüququ adlanan fən keçib. Yəni, konstitusiya hüququ nədirsə, buna keçiblər orada. Və orada da ona izah ediblər ki, konstitusiya hüququ elə bir fəndir ki, əsasən digər ölkələrlə olan praktikaya baxmalısan və öz ölkəndə nəyi qəbul etmək olar, nəyi qəbul etmək olmaz. Yəni, İstənilən hüquqşünasın konstitusiyanın hətta o siyasi məqamlarına rəy bildirməsi bu siyasi fəaliyyət deyil. Siyasi fəaliyyət ümumiyyətlə hakimiyyət uğrunda olan bir fəaliyyətdir. Yəni, bununla da məşğul olurlar partiyalar. Ki, onlar parlament seçkiləri yoluyla, prezident seçkilərində qalib gəlmək istəyirlər və iqtidara gəlmək istəyirlər. Amma ki, hüquqşünas isə əsas qanuna dair öz fikrini bildirirsə, burada heç bir belə fəaliyyət yoxdur. Sadəcə, o deməlidir ki, tutaqım ki, belə bir təklif verilib, digər ölkələrdə necədir bu? Yəni, bizdə nə təklif olunur, digər ölkələrdə necədir? Və əgər bizdə təklif edilən, digər ölkələrdə təklif edilənlər çox fərqlənirsə, onda izah etməlidir. Əgər onu dəstəkləyirsə, o dəyişikliyi izah etməlidir ki, nə üçün xaricdə
bunu etmək olmazdı, etməyiblər. Amma məhz Azərbaycanda bu dəyişikliyi qəbul etmək olar. Yəni, bunu da mən yenə hesab edirəm ki, istənilən hüquqşünas bunu etməlidir. Yox, əgər hüquqşünas qorxursa ki, bunu kimsə neyəsə dəyərləndirər ki, siyasi fəaliyyətlə məşğulu nədir? Əgər hüquqşünas belə deyək, qorxaqdırsa, o bəs ona müdafiə üçün müraciət edən şəxslərin hüquqlarını necə qoruyacaq? Yəni, mən misal üçün hüquqşünas olmasaydım, mən elə şəxsin yanına getməzdim. Yəni, əgər o, bir də deyir, amma burada heç bir siyasi fəaliyyət yoxdur. Amma o, bunu öz aləmində belə qəbul edirsə, onu mən hüquqşünas hesab etməmək. Bəzi ekspertlər bildirirlər ki, bu siyasi dəyişikliklər, təklif olunan dəyişikliklərin bir hissəsi hakimiyyətin bölünməsi prinsipi üzrə balansı pozur. Siz hansı şərtləri burada qiymətləyirsiniz? Bəli, mən də elə hesab edirəm ki, bəzi məqamlılar pozur. Çünki biz bilirik ki, yəni konstitusiya hüququ, mən bir də deyirəm ki, bütün hüquqşünasların ali məktəbdə dərs keçiblər hüquq. Şünas kimi ki, bu sahədən. Və hakimiyyətlərin bölünməsi prinsipi var və bu prinsip də ondan ibarətdir ki, qanunvericiliyi, icra və məhkəmə hakimiyyətləri arasında balans olmalıdır. Ki, bunların heç biri biri-birinə üstünlük edə bilməsin. Prinsip ki, Azərbaycanda indiyə kimi olan hakimiyyətlərin bölünməsi prinsipi bu balansı gözləyir. Bəli, Azərbaycanda icra hakimiyyəti çox güclüdür. Şəxsən mənim fikrimdir. Mən də hesab edirəm ki, Azərbaycan üçün icra hakimiyyətinin, prezident hakimiyyətinin güclü olmasına ehtiyac var. Niyə? Onu da mən izah edə bilərəm. Azərbaycan 20 ildən çoxdur ki, Ermənistanla hərbi bir vəziyyətdədir. Müharibə aparan ölkədə, bəli, mən hesab edirəm ki, icra hakimiyyəti, prezident hakimiyyəti güclü olmalıdır. Amma bunun da müəyyən həddi var da, yəni ki, o həddədək, o həddi aşmamaqla. Yəni, bugün belə deyək də, prezident respublikalarında, Azərbaycan da prezident respublikalarına aiddir. Bir qayda olaraq prezidentin qanunvericiliyi, yəni qanun layihəsi təklif etmək səlahiyyəti olmur. Azərbaycanda isə bu var, yəni indi də var, mən də hesab edirəm düzgündür. Azərbaycan üçün düzgündür. Yəni, adətən prezident respublikalarında yalnız onunla kifayətlənirlər ki, sadəcə prezidenti qanun etməyən qanun layihəsinə veto qoyur və salam. Bizdə isə həndəki qanun layihəsini təklif edə bilər, olsun və mən hesab edirəm ki, düzgündür. Amma prezidentin hətta parlamenti buraxmaq səlahiyyətində verilməsinin əleyhinə deyiləm. Yəni, bugünləri layihədə var. Amma xarici təcrübə yalnız prezident parlamenti bir halda buraxır ki, baş naziri təyin edə bilmirlər. Tutaqam ki, prezident deyir ki, baş nazir olsun filan kəs, amma parlament deyir, yox. Və bunlar yəni, öz aralarında razılığa gələ bilmirlər və ölkəni iqtidarsız qoymamaq, belə deyim də. Və ona görə parlamenti buraxmağa icazə verilir ki, xalq bir daha gəlsin, öz fikrini bildirsin. Amma bu günləri təklif edilən layihədə söhbət yalnız baş nazirdən gedmir axı. Konstitusiya məhkəməsinin hakimləri, Ali Məhkəmənin hakimləri, Mərkəzi Bankın idarə heyətinin üzvləri. Yəni, hətta bunları bunlar birgə təyin edə bilmirlərsə, bu halda yəni prezidentə layihə ixtiyar verir ki, parlamenti tamamilə buraxsın. Yəni, bu halda onda sual çıxır ki, yaxşı və bu qanunvericiliyi hakimiyyəti onda istənilən halda prezident tərəfindən buraxıla bilər deyə, daim qorxacaq da onda. Yəni, elə prezident nə desə, onlar da yəni ki, buraxılmaq təhlükəsindən qorxaraq prezidentin dediyinlə oturub duracaqlar. Və bu da əlbəttə ki, hakimiyyətlər arasında olan balansı ciddi şəkildə pozmuş olur. Həmin layihədə düzəlişlər, təklif olunan düzəlişlərdə sərbəst toplaşmaq azadlığı da müəyyən hallarda məhdudlaşdırılır, göstərilir orada bir neçə hal. Bəzi ekspertlər narahatdırlar, bildirirlər ki, bununla bu düzəlişlər keçərsə, yəni təbii ki, yüksək ehtimallarla da keçəcək, aksiyalar məhdudlaşdırılacaq.
aksiyaların həyata keçirilməsinə icazə verilməyəcək. Sərbəst toplaşma hüquqları daha da insanlara məhdud olacaq. Siz necə düşünürsünüz? Mən bu fikirlə mən razı deyiləm. Yəni, çünki təklif edilən o layihədə elə bir... 49-cu maddənin ikinci bəndi. Neçənci? 49-cu. 49. Bəli, orada sadəcə söhbət yalnız ondan gedir ki, bir dəqiqə mən onu tapım. Bəli, burada söhbət gedir ki, sərbəst toplaşma azadlığı sadəcə ictimai qaydanı və ictimai əxlaqı pozmamaq şərti ilə aparılmalıdır. Bu prinsipcə, mən bu normaya zərurət görmürəm. Çünki aydın məsələdir ki, yəni, nəinki toplaşan haradasa bir yerdə, ümumiyyətlə, küçə ilə tək gedən adam da ictimai qaydanı və ictimai əxlaqı pozmamalıdır. Yəni, özünü belə deyim də, əxlaqsız şəkildə aparmamalıdır. İctimai qaydanı pozmamalıdır, heç kəsə belə deyim, ağır sözlər deməməlidir. Yəni, bu yalnız bir yerdə toplaşanlara aid deyil ki, yəni istənilən şəxs istənilən yerdə qanunları pozmamalıdır. Prinsip ki, bu olmasa da belə bu günləri, bu var. Amma indi istəyirlər ki, bu yəni konstitusiyada da olsun. Mən burada elə bir də deyirəm, məhdudiyyət görmürəm. Çünki bir də deyirəm, bu onsuz da var indi. Yəni, bir də deyirəm də, insanla haradasa təkdirsə və yaxud başqası ilə da toplaşıbsa, özünü əxlaq normalarını pozan şəkildə apara bilməz. Söhbət də yalnız bundan gedir. Amma təbii, yəni bu birisi yəni, istənilən halda, əlbəttə ki, istənilən konstitusiya dəyişikliyi layihəsi ilk növbədə siyasi partiyalar arasında olan fikir ayrılığıdır və bu məncə burada daha çox ona aiddir. Yəni, haradasa bəlli, tutaqım ki, hansısa partiyalar qorxurlar ki, bundan istifadə ediləcək və onların azad... Amma mən deyərdim ki, mən indiyə kimi elə görməmişəm ki, Azərbaycanda hansısa partiya ictimai qaydanı və xüsusən də əxlaq normasını pozmaqla aparsın. Bu, bəlkə də, mən nə bilim, bu seksual azlıqlar və s. də bunlara aiddir. Çünki bunlar, belə deyim, tam bu dəqiqə əgər bu azlıqlar, sözü gedən azlıqlar Azərbaycanda piket keçirsə, miting keçirsə, bu yəqin ki, bizim bu əxlaq prinsiplərimizə zidd olardı da. Yəni, bizim xalq belə şeyləri qəbul etmir. Bəlkə də bunu indi qəbul edirlər ki, sabah birdən kimsə bunu etmək istəyəndə, Avropa buna müdaxilə etmək istəyəndə ki, siz gələk onlara imkan verəsiniz, necə istəyirlər, giyinsinlər, çıxsınlar, danışsınlar, yəni küçədə nə istəyirsinlər. Biz deyək ki, biz sizə çox hörmət edirik, amma konstitusiyamız var və konstitusiyaya görə olmaz. Əsas məsələ, əsas mübahisə olunan məqam da prezidentlik müddətinin artırılmasından bağlıdır, 5 ildən 7 ilə qədər. Sizcə, səlahiyyət müddətinin artırılması demokratik bir dəyişiklikdir mi? Yoxsa əksinə, xarici təcrübədə necədir? Ümumiyyətlə, əksər ölkələrdə, aparıcı ölkələrdə əlbəttə ki, yəni 7 illik prezident müddəti yoxdur. Yalnız bəzi parlament respublikalarında var, amma orada da ki, bilirik ki, yəni, parlament respublikalarında prezidentin elə də səlahiyyəti olmur, yəni ki, güclü səlahiyyətləri yoxdur. Bəzilərində ümumiyyətlə 7 il olan prezident respublikalarında həmin prezidentdə bir dəfədən çox vəzifəyə seçilə bilməzlər. Bizdə isə nəzərə alsaq ki, onsuz da prezident, yəni istənilən şəxs istənilən qədər prezident vəzifəsində seçilə bilər. Buna məhdudiyyət onsuz da yoxdur. Bu baxımdan bəli, yəni 7 il niyə təklif olunur, şəxsən mənim üçün aydın deyil. Yəni, mən bunu nə demokratik sayıram, nə də anti-demokratik. Çünki istənilən halda prezidenti seçən xalqdır da. Amma sadəcə bunu təklif edənlər izah etməlidirlər ki, niyə 5 il azdır, məhz olmalıdır, 7 il. Ekspertlər bildirirlər ki, təklif olunan dəyişikliklər, əsas dəyişikliklər monarxiyaya keçidin əsasını qoyacaq. Yəni, bu siyasilərin fikridir. Hüquqi izah necədir? Yox, mən belə bir təhlükəni görmürəm Azərbaycanda. Monarxiya indiki zamanda heç bir biz görürük ki, yəni xaricdə hətta ən avtoritar, belə deyim də, rejimlər var ki, 30 ildir, 40 ildir davam edirlər. Amma ki, orada da monarxiya keçid olmayıb. Yəni,
Monarxiya keçid bu bilavasitə konstitusiyada birbaşa göstərilməlidir ki, tutaqım ki, hakimiyyət filan ailədədir. Bizdə belə şey yoxdur və yaxın illərdə də gözlənilmir ən azı və təklif edilən layihədə də yoxdur. Bəzi, indi bəziləri deyirlər ki, bəli, ola bilər ki, sadəcə prezident bizdə bir dəfə tutaqım ki, ata olub, sonra oğlu olub, ola bilər ki, onun da oğlu olsa, amma bunu da belə deyim də, konstitusiya qadağan etmir və hətta Amerika Birləşmiş Ştatlarında da iki dəfə belə bir şey olub ki, ata da olub prezident, oğul da olub. Düzdür, ardıcıl olmayıb, yəni ki, aralarında bir neçə nəfər də olub prezident, amma hər bir halda olub. Yəni, əgər Azərbaycan xalqı etimad edirsə, mən burada elə problem görmürəm. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız hüquqşünas Əkrəm Həsənov idi. Siz müzakirə etdiyimiz məsələlərə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.